İyulun 27'sinde Azer Kitap Tebligat Merkezi'nde şair ve yazıcı Naibe Yusif'in Tenha Köç, Zerbe ve Gülün Yarpıza Dönsün adlı romanlarının təqdimatı geçirdi. Təqdim edilən əsərlərdə 200 illik dövrdə və son 30 ildə Azərbaycanımızın Qarabağla bağlı başına gətirilən faciələr, tarixi hadisələr yer almışdır. Böyük coşku ilə keçən təqdimat mərasimində tanınmış qələm ustaları, ictimai xadimlər çıxış edərək yazarın yaradıcılığı və son kitablar haqqında fikirlərini bölüşürlər. İçimdən bir səs keçdi bu yazılma. Amma yaza bilmədim. Və çox, deyək ki, okudum bu materialları. Yəni, Xocalı faciəsi haqqında. Ancaq gördüm ki, onların heç biri, nəysə də mənim əsərim üçün növüs ola bilir. Hansısa bir, yəni ki, başlanğıcı olmalıdır. Və həyatda bir hadisə bu zərbənin yaranması üçün stimul oldu məndə. Yəni ki, məktəbə gedəndə üç rəhmiqə işə gedirdik. Neyse bu Qarabağ məsələsindən söhbət düşəndə biri o, elə söz işlədi ki, o birisinin xətrinə dəydi. Yəni ki, zərbə aldı ona. Özə belə Qarabağ məsələsi ilə bağlıydı. Sadəcə onun dediyi bir sözünün belə bundadır ki, dedi, nə bilirsən ki, Qarabağlılar oradanmış bir 20 yaşında qardaşımın məzarı şəhid olub, qalıb Zəngilanda mən onu bir dəfə torpaq öpməyə həsrəti çəkirəm indi. Və üçümüz də susduq məktəbə qədər. Bax, bu əsərin yaranmasına səbəb ol. Bugün çağdaş ədəbiyyatımızda özünə məxsus yeri olan şair, qəzəlxan, yazıcı Naibə Yusifin üç əsərinin, üç romanının kitab təqdimatıdır. Tənha Köç, Zərbə və Gülün Yarpıza Dönsün romanları. Hər üç əsər Naibə xanımın yaradıcılığında özünə məxsus yer tutur. Hər üç əsərin ideyası, məzmunu 200 illik Rusiya İmperiyasının Azərbaycan türklərinə qarşı törətdiyi antitürk siyasətindən bəhs edir. Və son 30 ildə Qarabağımızla bağlı faciələr və onun başına gətirilən müsibətlərdən söhbət açır. Və bugünkü əsas ideya da ondan ibarət ki, məhz yazıcı özünün vətənə olan sevgisini, vətənimizin başına gələn bəlalarını yazıcı kimi özünün əsərlərində cana gətirməklə bir daha yenidən tariximizi yaddaşlara salmağa başladı. Əsas o idi ki, bəli, qanlı tariximiz yaddaşlarda yenidən həkk olunsun, yenidən səhifələnsin. Bu, mənə elə gəlir ki, Naibə Yusifin bir uğurudur, yazıcı uğurudur. O həm şairdir, bayaq dedim, həm qəzəlxandır, həm də yazıcıdır. Naibə xanım ümumiyyətlə bütün janrlarda istifadə edir və istifadə etdiyi hər bir əsərində də özünə məxsus yer yaradıcılığı olmaqla oxucuları, küllü miqdarda oxucuları var. Və bu oxucular ona olan sevgisini, onun məhəbbətini məhz bugün, bax bu tədbirdə bir daha nümayiş etdirəcək. Mən Naibə xanıma yaradıcı uğurlar diləyirəm və sizlərə də təşəkkürümü bildirirəm. Yəni 28 il öldük bu hadisədən. Aprel ayının 7-sində mən Saylan batalyonuna qoşulmuşam. Uzun müddətdən sonra iyun ayının 15-i məlum Bakı hadisələrindən Bakıya, oradan da Rusiyaya gelmişəm. Yəni 28 ildir mən Ədalət müəllimi görməmişəm, yadınıza gəlirsə bu şəkil. Bəli, mənim 56 yaşım var. Amma Ədalət müəllim yenə mənim gözümdə, yəni necə qalırsa, təbrik edirəm. Allah sizə ömür versin, sağ olun, təşəkkür edirəm. Elxan Qızay deyildi ki, Sankt-Peterburqda, aspiranturada okuyanda tez-tez İspanlar Sankt-Peterburqa gəlib konsert verirlər. Onlar eyni ilə bizi muğamata oxuyur. Lakin bizdən deyilir ki, muğamata ölürəm. Lakin onların muğamatında belə səslənirdi, öldürərəm. Ürəyin varsa fələk, çək bu qəmi bir kərəsən. Hünərin varmı könül dərdin, mən tək çəkəsən.
üzügülmez daha bir yol sarılıp solsa karma. Gerekir bitmez olan derdini çen tek çekesin. Ah edip her şey kadar yol gedersen yarın için. Beni eyninde sanıp bir kara köyüne çekesin. Alışıp mehşere dek yollarının üstte dura, yana hem yandıra gemlersen göğüne çekesin.